Hürmetli vətəndaşlarım, bugünkü leksiyamızı başlayırız. Leksiya 7-sidir qədər özü. Səlki çıxıb qaldıq keçirəmlə, Washington'dan söz deyimiz. Amerika Birləşmiş Ştatlarının prezidenti agahlandırış verib. Bugünkü leksiyamızın birinci mövzusu. Amerika Birləşmiş Ştatlarının prezidenti agahlandırış verib. Amerika qol saladığan bolsa, dəhşətlik bir gün buludur. Dedi mavzulu xəbər 9-cu ayının 7-ci günü Amerika Vazdan Xitay Tili Proqramı ilan qılın xəbər. Bundaq başladı. Amerika Qoşma Ştatlarının prezidenti Trump agahlandırış verib bundaq görsətdi. Əgər Amerika Çavşanga hərbi hərəkət qollanıdığan bolsa, Çavşan üçün etqanda dəhşətlik bir gün boludur. Prezident Trump Kuveytning əmri sabah bilan birlikdə muxbirlarni kutib olish yig'ini o'tkazganda shundoq dedi. Chavshanga qurol ishlatishga ehtiyojda bo'lib qolmaydi. Muxbir agar Chavshan yadro iqtidoriga ega bo'lsa, Chavshan tizginlangan yoki tahdid ostida qolgan ahvolda prezident Tramp qabul qilamdi yo'q deb savol qo'yganda prezident Tramp Çavşan bir işi iki xətim rəd qıldı. Çavşan bir işini iki xətim rəd qıldı. Çavşan prezident Trump bununla cavab veriş keçirənlərdir mi? Cavab verişini iki xətim rəd qıldı. Prezident mündaq görsətdi. Ötmüşdəki hükümətlə oxşamaydığan bir tərəfimiz şu ki, mən söhbətləşiş dəstəklərimiz üstəl üstəgə qoymayman. Mən söhbətləşiş dəstəklərimizi üstəl üstəgə qoymayman. Çavşanın yaxınqı hər kiti çenib qaldı. Doğuş gərək. Prezident Trump mündaq görsətdi. 25 yıl mabeyində Amerika Birləşmiş Ştatları hükümeti görüb yetdi ki, kilişim imzalab, ikinci günü Çavşan yana xizmət küçüb, yadro qurallarını davamlı tərəqiq qıldı. Prezident Trump yuqoriqi sözlərini ilan qılgandan keyin Amerika Birləşmiş Ştatlarının bir nəfər yuqori dərəcəlik əməldarı mündaq görsətdi. Çavşanı təhdid bilən tutub turalmadıq deyib ənsirəyimiz. Çavşanı təhdid bilən tutub turalmadıq deyib ənsirəyimiz. Bu cümlə bək əğir cümlə ikən cümə vətəndaşım. Bu əməldar məxburğa mündaq dedi. Çavşanın rəhbəri Kim Jong Un. Çavşan yaxşısı Amerikanın özünü və ittifaqdaşlarını qoğdaş iradəsini tüvən mülçərləməsdik lazım. Yəni bir xəbərini qoşaylı. Cungunun alaydı əlçisi Çavşanın raketaları kilər növə Tokyonun asmınızın üç bütüdü dedi mavzulu xəbər. 9-cu ayının 7-cü günü vənvit orbitədə ilan qılındı. Xəbər mundaq başlandı. Bu xəbər avval Fransiya xalqara stansiyası ilan qıldı. Xalqara radio stansiyası ilan qılıb. Yaponiyada köp degan gəzidə 9-cu ayının 7-ci günü xəbər qılıb mündaq göstərdi. Cüngü hükümetinin Çavşan yerim arlı işleri bu yüce alaydı vəkili Qoşumçu Taşqı İslam Ministerinin yardımcısı Kun Şuan Yu 8-ci ayının 30-cu günü Beycinde Yaponiyanın partiyaya qıraqladın alqıqan parlament əzaları ümüki bilən söhbət ötkəzgəndə Çavşanın raketa qoyub bərgəlliqi doğrusu dımındaq görsətdi. Çavşan kilər qətim raketa qoyub bərsə Tokyo asmınıdan uçbütüdü. Dəqqət vətəndaşım, nəmi deydi bu baş əlçi? Çavşan kilər növət raketa qoyub bərsə Tokyo asmınızın uçbütüdü. Raketa qoyub bərsə Tokyo asmınızın uçbütüdü. Kunç və yö, konkret asasını doğrusu da bir nəmi demidi. Tokyo asmınızın uçbütüdün konkret asasını doğrusu da bir nəmi demidi. Yaponiya tərəb mında qiyas qıldı. Kung Chuan Yu'nun bu sözleri Cungo tərəb Çavşan yadro kuralları meselesidir. Çavşan qatdıq besim işletişte təşəbbüs qılıb atqanda Çavşan bilən söhbətlişini rəd qılıb atqan Yaponiyani iskənci gelir. Yaki Yaponiyaga agahlandırış bir iştəb görsədir.
8. ayının 30. günü Kongçüven'i Japonya Avan Palatası Ezası Yuanşen Çingyen Ümek Başçılığı'daki Erkin Demokratlar Partisi, Adalet Partisi, Demokratiya Terekat Partisi, Partiya Ezalarından Teşkillengen Cungo Japonya'nı Yeni Avlat Fikir Almaştırış Komiteti Ezalarının Cungo Japonya Yeni Avlat Fikir Almaştırış Komiteti Ezalarının 5. katem Cungo'nu ziyaret kılış ümüginin Ezalarından kürüştüğü komiteyi yok. Kürüşüş 1 saat devamlaştı. Ziyaret ümüginin 9 nefer ezası kürüşüşü katlaştı. Japonya Parlament Ezası Shin Chung Yen fikir kılıp mında kürüşüş. Japonya Çavşan meselesini her bir vasıtı bilen hal kılışını halamaydı. Diplomatik yolu bilen hal kılışını halaydı deyip kürüşüş. Ve Çavşan Cungo'nun Çavşan'a tehemi köp besim işletişini ümit kıldı. Bu parlament azalarının gibi. Vatandaşım.